Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Xəzər televiziyası may ayının təsir dairəsi verilişinin efir vaxtını qısaldacaq, sentyabrdan isə veriliş bağlanacaq. Bu barədə Pravda Azın sorğusuna cavab olaraq Xəzər TV-dən bildirilib. Televiziya olaraq artıq bu cür layihələrin dövrünün başa çatdığını düşünürük. Bəli, doğrudan da may ayının ortalarından təsir dairəsi verilişinin efir vaxtının yarım saat azaldılmasını planlaşdırırıq. Növbəti televiziya ilindən isə güman ki, söz gedən verilişin əvəzinə daha samballı, insanların problemlərini daha çox həll etməyə qadir, milli mentalitetimizə, milli dəyərlərimizə daha uyğun layihələrlə efirə gəlməyi planlaşdırırıq, deyə açıqlamada qeyd olunub. Qeyd edək ki, verilişin aparıcısı Lalə Azərtaşdır.